Davet teklif verəyləriniz var? Yok. Qəbul olsun. İcazəniz onda biz 7 məsələnin deyim olar ki, əksəriyyəti və hamısı dövlət büdcəsinə bağlı olduğu üçün məsələ-məsələ deyil, ümumi şəkildə müzakirəni keçirək. Daha sonrası protokolu ayrıca formada biz imzalayarıq. Bildiyiniz kimi bugünkü iclasın əsas bizim mövzumuz dövlət büdcəsi layihəsinin 2021-ci il üçün layihənin müzakirəsi, qəbul olunması, bu birinci oxunuşdur. Birinci oxunuşda biz adətən layihələrə konseptual yanaşırıq. Ona görə müzakirədə əsas məsələlər daha çox qrafik uyğun olaraq hökumət üzvləri tərəfindən informasiyanın və məlumatların verilməsi, daha sonra isə müzakirə, müzakirədən yaranan suallar, ondan sonra isə yenə suallara cavab verilməsi və komitə rəyinin verilməsidir. İlk olaraq xatırladım ki, bizə daxil olan sənədlər dövlət büdcəsi haqqında qanunun 12-ci maddəsinə uyğun olaraq daxil olmuşdur. Bu zərf sizə paylanılıb. Həm Maliyyə Naziri tərəfindən verilən büdcə zərfi, həm də disiplin palatasının təqdim etdiyi rəy artıq düşünürəm ki, bütün həmkarlarıma çatdırılmışdır. Amma eyni zamanda büdcə sistemi haqqında qanunun 15-ci maddəsinə uyğun olaraq biz büdcə qanununun müzakirəsində daxili nizamnama uyğun olaraq həyata keçiririk. Daxili nizamnama uyğun olaraq Milli Məclisin komitələri büdcə layihəsinə rəy verməlidir və plenar oxunuşda bu müzakirə olunmalıdır. Xatırladım ki, pandemiya şəraitinin ən çox təsir etdiyi orqanlardan biri Milli Məclis olmuşdur. Çünki Milli Məclis kollektiv orqan olduğundan iclasların keçirilməsi ilə bağlı deputatların və bizim əməkdaşlarının sağlamlığının qorunması Milli Məclis rəhbərliyi tərəfindən xüsusi olaraq diqqətdə saxlanılır. Bu məqsədlə həm zallarda olan, həm eyni zamanda komitə iclaslarının müxtəlif formatda da keçirilməsi ilə bağlı keçən müddət ərzində bir çox təşriflər Milli Məclis sədri tərəfindən həyata keçirilmiş və məhz Milli Məclis komitələrinin iclaslarının əksəriyyəti onlayn formada həyata keçirilmişdir. Xatırlatmaq istəyirəm ki, bir daha bütün bu onlayn iclasların əsas məqsədi deputat həmkarlarının sağlamlığının qorunması ilə bağlıdır. Nizamnamə uyğun olaraq edilmiş dəyişikliyə görə bugünkü komitə iclası Milli Məclis tərəfindən ilk dəfə olaraq Milli Məclisin bütün deputatlarına translasiya olunur. Qeyd edim ki, bu Milli Məclis sədri hörmətli Sahibə xanım Qafarovanın tapşırığına həyata keçirilir. Burada əsas məqsəd Milli Məclisin bütün üzvlərinin İqtisadi Siyasət Komitəsində olan büdcənin ümumi parametrlərinin müzakirəsi ilə tanış etmək, yarana biləcək suallara daha çox bu formada cavab vermək və eyni zamanda büdcə müzakirəsini daha ictimai və daha geniş tətbiq etməsini tətbiq etməkdir. Xatırladım ki, eyni zamanda bizi hal-hazırda Milli Məclisin digər bütün komitələri, hörmətli komitə sədrləri, komitə sədri müavinləri, Milli Məclisin rəhbərliyi, eyni zamanda bütün deputatlar onlayn formada izləyir, onları da salamlayıram. Və prosedur olaraq qeyd etmək istəyərdim ki, hal-hazırda bizi onlayn izləyən hörmətli həmkarlarımın yalnız dinləmək şansı var. Texniki imkan bu formada yaradılıb. Əgər hər hansı bizim həmkarlarımızın aparılan müzakirələrin bağlı sualı olarsa, bugün 15.00 və 16.00-da olan iclaslarda Milli Məclisin deputatları orada qaldırıla bilər. Mən və həmkarlarım bir çox iclasda olacaqlar və hətta ki, İqtisadi Siyasət Komitəsinə yazılı formada sualları təqdim etməklə plenar iclasə qədər bir cavabı təqdim etməyə çalışacaq. İkinci tərəfdən qeyd etmək istəyərdim ki, müzakirələr zamanı hal-hazırda büdcə layihəsinə təqdim olunan bizim az vaxtımız qaldığı üçün bildiyiniz kimi 2020-ci ili sona çatır. Biz həmkarlarıma bu qısa müddət ərzində büdcə layihəsindən bağlı aktiv iştirakına görə minnətdarlığımı da bildirmək istəyərdim. Çünki hal-hazırda bizim sabah və bir üstü gün plenar iclasları vaxtı büdcə layihəsi və eyni zamanda onun zərfinə daxil olan materialları müzakirə biz edəcək. Qeyd edim ki, qısa olaraq başa çatmaqda olan 2020-ci il öz problemləri ilə dünya miqyasında yadda qaldı. Həmin 2020-ci il vaxtı pandemiya şəraitinin hökm sürməsi, COVID-19 ilə bağlı məhdudlaşdırma tədbirləri, həm dünya ölkələrinin bu miqyasda heç bir vaxtı böhranla və təhlükəsizlik tədbirlərinə üzləşməməsi 2020-ci ili ciddi çağırışlarla yadda qaldı. Amma mən eyni zamanda qeyd etmək istəyərdim ki, Azərbaycan xalqı və dövləti dünyada yeganə xalq və dövlət olacaq ki, 2020-ci ili qələbə ili kimi qeyd edəcəkdir. Bütün problemlərə baxmayaraq, 2020-ci il Müzəffər Ali Başkomandan, Möhtərəm Cənab Prezident İlham Əliyevin rəhbəri ilə
Azərbaycan tarixi və möhtəşəm bir qələbə imza atmışdır. Məhz 44 gün ərzində aparılan müharibə zamanı işğaldan azad olunan torpaqlarımız bu qələbə sevinci nişanlı insanlarda yaşatdığı möhtəşəm bir ruh yüksəkliyi, eyni zamanda Azərbaycan dövlətinin gücünün bütün dünyaya göstərilməsi 2020-ci il üçün, düşünürəm ki, Azərbaycan üçün mühüm və yadda qalan bir edəcəkdir. Xüsusi qeyd edim ki, keçən bu dövr ərzində 44 gün ərzində Azərbaycanda yaşanan xalq iqtidar, xalq prezident birliyi və sevgisi Azərbaycan dövlətinin bu keçən müddət ərzində 27 ildən çox işğal altında qalan ərazilərimizin azad olunmasına və qələbə ilə başa çatmasına imkan yaratmışdır. Bu qələbə yalnız 44 günün qələbəsi deyildir. Bu qələbə Azərbaycan dövlətinin və xüsusən də möhtərəm cənab prezidentin uzun illər ərzində həyata keçirdiyi ardıcıl və addım-addım zəhmət hesabına əldə olunmuş resursların son nəticədə Azərbaycana verdiyi bir qələbədir. Və bu qələbənin əldə olunmasına təbii ki, iqtisadi resursların, iqtisadi uğurların və əldə etdiyimiz iqtisadi siyasətin, həyata keçirdiyimiz siyasətin çox mühüm bir rol olmuşdur. Qeyd edim ki, Azərbaycanda 2017-ci ildən başlayaraq iqtisadiyyat artımdan əvəz olunmuş, baxmayaraq ki, 15-16-cı ildə iqtisadiyyatda geriləmə olsa da, amma 17-ci ildən başlayaraq iqtisadi artım əldə olunmuş, yalnız 2020-ci ilin fevral ayından etibarən ölkədə pandemiya şəraitinin elan olunması ilə məhdudlaş tədbirinin həyata keçirilməsi nəticəsində iqtisadiyyat ümumdaxili məhsulda geriləmə müşahidə olunmuşdur. Qeyd edim ki, 2020-ci ildə bütün dünya üzrə iqtisadi geriləmə müşahidə olunmuş. Dünya ölkələri qarşısında duran əsas məsələ bu gerilənmənin qarşısını almaq mümkün deyilsə, onda həmin o gerilənməni, yəni ki, azalmanı daha az sərt etmək və bu sərtlikdən çıxan nəticə nəticəsində növbəti illərdə daha çox iqtisadi artıma nail olmaqdır. İqtisadiyyat Nazirliyi tərəfindən bu ilin 2020-ci ilin büdcəsinin dürüstləşməsi zamanı bizə təqdim edilmiş proqnozlarda Azərbaycan iqtisadiyyatının 2020-ci ilin sonuna qədər 4,9% azalacağı planlaşdırılmışdır, proqnozlaşdırılmışdır. Və bu ilin 11 ayının nəticəsi əslində artıq iqtisadiyyatımız bizim 4,3% azalmış, qeyri-neft sektoru isə 2,9% azalmışdır. Bu, eyni zamanda bütün dünya üzrə orta göstəricilə baxsaq, bizim qonşu ölkələr içərisində Azərbaycan iqtisadiyyatın ən az azaldığı ölkədir. Çünki Türkiyədə, Rusiyada, Gürcistanda və digər ölkələrdə, qonşu ölkələrdə iqtisadi azalma bundan da daha böyük həcmdə olmuşdur. Bunun əsas səbəblərdən biri Azərbaycan dövlətinin 2020-ci ildə qəbul etdiyi, xüsusən cənab prezidentin fərmanı ilə qəbul etdiyi iqtisadi paket nəticəsində 3,5 milyard manat həcmində iqtisadi dəstək proqramının həyata keçirilməsi, sahibkarlarla ünsiyyətin dövlət sahibkar münasibətlərində çox mühüm və konstruktiv bir mərhələyə gəlib çıxmaq, eyni zamanda dövlətin daim sahibkarının yanında olması, ikinci bir tərəfdən də sosial ödənişlərin vaxtında, zamanında və miqyaslı olması üçün dövlətin apardığı mühüm bir sosial siyasət olmuşdur. Qeyd edim ki, bizim 2020-ci ilin dövlət büdcəsinin dürüstləşməsində neftin qiymətinin 35 dollar həcmində nəzərə aldıqdan sonra bu ilin ortalama göstərici artıq il başa çatmaq üzrədir. Neftin orta qiyməti təxminən 41 dollar həcmində olmuşdur. Nəzərə alsaq ki, 2021-ci ildə də neftin orta qiymətinin təxminən 43-44 dollar olması planlaşdırılır. Bir çox agentliklər tərəfindən neftin 2021-ci ildə təxminən qiymətinin 15% artacağı planlaşdırılsa da, amma orta rəqəmin təxminən 41-43 dollar olması 2021-ci ilin dövlət büdcəsində də neftin qiymətinin 40 dollar olmasını məqbul hesab edilmişdir. Çünki bu, eyni zamanda iqtisadi cəhətdən daha az risk götürmək, eyni zamanda əgər yarana biləcək iqtisadi artım olacaqsa, digər mənbələr hesabında kompensasiya etmək imkanı yaradacaqdır. Dedim ki, bu ilin 11 ay ərzində azalmalarla yanaşı Azərbaycanda qeyri-neft sənayesində 11,4% artım qeydiyyatı almışdır. Dövlət büdcəsinin gəlirlərində 105%, xərclərində isə 110% izra olunmuşdur. Ümumiyyətlə, 2020-ci ilin büdcəsinin dürüstləşməsində də biz onu qeyd etdik. 2020-ci ilin dövlət büdcəsi Azərbaycanda yaranan iqtisadi, eyni zamanda səhiyyə risklərinin aldan qaldırması baxımından çox mühüm bir büdcə layihəsi olmuşdur və onun bütün bu risklərə baxmayaraq yerinə yetirilməsi, yəni icra olunması və vaxtında icra olunması əslində bu ilin eyni zamanda ən yaxşı xəbərlərindən biridir. Bu keçən 11 ay ərzində azalmalarla yanaşı yaxşı xəbərlər də var. O da ibarətdir ki, bizdə kənd təsərrüfatında 2% artım olmuş, nəqliyyat anbar təsərrüfatlarında 3,7%, informasiya və rabitə sektorunda isə 1,6% artım müşahidə olunmuşdur.
2020-ci ilin dövlət büdcəsinin dürüstləşməsində bildiyiniz kimi gəlirlər təxminən eyni səviyyədə saxlansa da, üstə götürəndə xərclərdə 850 milyon manat dövlət neft fondan əlavə köçürməyə ehtiyac yaratmış. Bunun əslində xərclərin artılması bütövlükdə qarşıda duran məqsədlərin və hədəflərinin yerinə yetirilməsində mühüm rol oynamışdır. İqtisadi artımın 2021-ci ildə sürətlənməsi, İqtisadiyyat Nazirliyi tərəfindən verilən proqnozda ümumdaxili məhsulun 3.4% artması, eyni zamanda qeyri-neft sektorunda ÜDM-də payının artmasına səbəb olacaqdır. ÜDM-də qeyri-neft sektorunun payının təxminən 70.5% çatması düşünürəm ki, mühüm və əldə oluna biləcək ən yaxşı uğurlardan biridir eyni zamanda. Qeyri-neft sektorundan danışdığım zaman bir-birinci rəqəmi sindikasiya çatdırmaq istəyərdim. Bildiyiniz kimi, dövlət büdcəsinin gəlirlərində hər zaman qeyri-neft sektorunun və neft sektorunun payı bizim həmkarlarımız tərəfindən müzakirə olan ən mühüm məsələrdən biridir. 2020-ci ildə dövlət büdcəsinin gəlirlərində neft sektorunun payı bildiyiniz kimi 58%, qeyri-neft sektorunun payı isə 42% olmuşdur. Amma bizə təqdim olunan layihədə 2021-ci ildə qeyri-neft sektorunun payının dövlət büdcəsi gəlirlərində 45.8%-ə qədər artırılması planlaşdırılır ki, bu da düşünürəm ki, həm bir tərəfdən ümumdaxili məhsulun artım tempinin yüksəlməsi, həm də ölkəmizdə aparılan islahatların mühüm nəticələrindən biri olacaqdır. İslahat demişkən, bildiyiniz kimi bir neçə gün bundan öncə Dünya Bankının apardığı araşdırmaların son yekunu dərc olunmuşdur. Həmin yekunda Azərbaycana atılan böhtan və yaxud da ki, qarayaxma kampaniyasının tam əksin olaraq Azərbaycanın tam tərsinə topladığı reyting bağının aşağı salınması müşahidə olunmuş. Araşdırmanın nəticəsində bu reyting qaldırılmış. Azərbaycan 34-cü yerdən 28-ci yerə yüksəlmiş və dünyanın ən çox islahat aparan 10 ölkəsindən biri elan olunmuşdur. Bu bir daha göstərir ki, Azərbaycanda möhtərəm cənab prezident İlham Əliyev tərəfindən aparılan islahatlar köklüdür, əhatəlidir, dərindir. Hər hansı bir araşdırmaya baxmayaraq bu yalnız beynəlxalq təşkilatlar üçün deyil, Azərbaycan xalqı və dövləti üçündür. Məhz bu islahatların bu formada aparılması və bunun da eyni zamanda etiraf edilməsi 2021-ci ilin kifayət qədər qarşımızda qoyduğumuz hədəflərə nail olmaq üçün böyük bir ümid yaradır. Eyni zamanda fikir versək ki, bizim rəqəm üzrə baxsaq, mən bayaq dedim qeyri-neft sektorunu müqayisə üçün sizə deyim ki, 10 il bundan qabaq 2011-ci ildə Azərbaycanda neft dövlət büdcəsinin gəlirlərində qeyri-neft sektorunun payı cəmi 26% olub. Biz 10 il ərzində 26%-i 46%-ə qədər artırmağı bacarırıq. Bu böyük bir uğurdur, böyük bir eyni zamanda əldə etdiyimiz mühüm bir yanaşmadır. Biz onu rəqəm ifadəsində baxsaq, əgər 2011-ci ildə 10 il bundan qabaq qeyri-neft sektorunun büdcə gəlirlərində mütləq olaraq payı cəmi 4 milyard isə 2021-ci ildə bu rəqəmin 11 milyard olması planlaşdırılır ki, bu çox böyük bir rəqəmdir. Biz bunun vergi xətti ilə daxil olmalarına fikir versək, mən qeyd edim ki, əgər təxminən 10 il bundan öncə vergi xidməti vasitəsilə dövlət büdcəsinin gəlirlərinin daxil olmasında qeyri-neft sektorunun payı cəmi təxminən 50%-ə yaxın idisə, 2021-ci ilə bu rəqəmin 78%-ə qədər artılması planlaşdırılır. Məhz bu artım, bu dinamika Azərbaycan iqtisadiyyatında baş verən islahatların, eyni zamanda bu islahatların icrası zamanı hökumət tərəfindən atılan addımın və fədakarlığın çox mühüm bir nümunəsidir. Bizə təqdim olunmuş büdcə zərflərində mühüm yeniliklər var. Düşünürəm ki, bu halda hörmətli hökumət üzvləri deyəcəklər, amma ümumilikdə fiskal risklərin göstərilməsi və eyni zamanda əsas istiqamətdə orta müddətli dövr üçün fiskal hədəflərində açıq formada orada göstərilməsi düşünürəm ki, çox mühüm yeniliklərdəndir. 2021-ci ilin büdcəsi həm də bildiyiniz kimi orta müddətli xəstəlik çərçivəsi və sektor strateji planlaşması olan 3 pilot sahə üzrə büdcənin yeni bir formada təqdim olunması baxımından da yadda qalan olacaqdır. Bu mühüm bir yenilikdir. Biz də düşünürük ki, bu pilot uğurlu olarsa, bunun genişləndirməsi büdcənin icrası prosesinin də mühüm bir nəticələr əldə etməyə imkan verəcəkdir. Bildiyiniz kimi, biz keçən 2020-ci ilin büdcə dürüstləşməsi zamanı büdcə qaydasının müvəqqəti olaraq dayandırılması barədə müzakirə də aparmışdıq və belə bir qanun da qəbul olunmuşdu. Ümumilikdə büdcə qaydasının bu bizim təqdim olunmuş büdcə layihəsi büdcə qaydası nəzərə alınmadan, yəni köhnə büdcə qaydası olmadan tərtib olunsa da, amma bütövlükdə büdcənin ümumi parametrləri iqtisadi sabitlik, iqtisadi inkişafa növbəti ildə daha çox nail olmaq, sahibkarlığın dəstəklənməsi, eyni zamanda bütövlükdə dövlətin qarşısında duran mühüm səhiyyə və pandemiya məsələlərinə bağlı məsələləri həll etmə baxımından da önəmlidir. Bir mühüm yeniliyi qeyd etmək
istəyirəm ki, bildiyiniz kimi işğal altında olan ərazilərdən azad olması növbəti ildən başlayaraq bu ərazilərdə mühüm bərpa və yenidən qurma işlərinin başlanmasına səbəb olacaqdır. Bununla bağlı da büdcədə mühüm bir yenilik var. Mən düşünürəm ki, bax, bu yeniliyin eyni zamanda büdcədə nəzərə alınması və bunun üçün resursların bir hədəf üçün konsolidasiya olunması büdcənin həm də növbəti il ərzində işğal altından azad olmuş ərazilərin də bərpası üçün mühüm rol oynayacağını özündə ehtiva edəcəkdir. İcazə verirsən, mən sözü ilk olaraq büdcə layihəsinin təqdiməsi üçün hörmətli Maliyyə Naziri Samir Şərəfova vermək istəyərdim. Ondan sonra artıq digər çıxışlardan sonra biz müzakirəyə keçərik. Samir, buyurun. Çox sağ olun, hörmətli Tahir müəllim. Hörmətli Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvləri, millət vəkilləri, media nümayəndələri, hanımlar və cənablar. Sona çatan 2020-ci il Azərbaycanın tarixində müstəsna bir il kimi yadda qalacaq. 2020-ci ildə Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu Ermənistanın hərbi təcavüzünə son qoydu. 30 ilə yaxın işğal altında qalan əzəli Azərbaycan torpaqlarının azad etmiş və möhtəşəm qələbəyə imza atmışdı. Bu şanlı zəfəri qeyd edərkən onun təmin olunması üçün həyatlarını qurban vermiş şəhidlərimizi böyük ehtiramla anır və ruhları qarşısında baş əyirik. Onların uğrunda şəhid olduqları vətən torpaqlarına yenidən həyatın qaytarılması və dirçəldilməsi, həmin ərazilərimizdən didərgin düşmüş vətəndaşlarımızın öz doğma yurdlarına qayıtmalarının təmin olunması bugün qarşımızda duran ən ümdə məsələdir. Dövlət başçısının qeyd etdiyi kimi, Qarabağ yenidən doğulacaq, canlanacaq, dirçələcək. Qarabağ əsl cənnət məkanına çevriləcək. Təqdim olunmuş 2021-ci ilin dövlət büdcəsi layihəsində Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən bu məsələyə xüsusi önəm verilib. Belə ki, işğaldan azad olunmuş ərazilərə böyük qayıdışın təmin edilməsi, şəhər və kəndlərin bərpası və yenidən qurulması, həmin ərazilərdə müasir infrastrukturların yaradılması üçün növbəti ilin dövlət büdcəsindən 2 milyard 200 milyon manat vəsaitin ayrılması nəzərdə tutulmuşdur. Eyni zamanda Azərbaycan ordusunun hərbi qüdrətinin daha da möhkəmləndirilməsi üçün də məqsədli vəsaitlər nəzərdə tutulub. Ölkənin müdafiə potensialının gücləndirilməsi və silahlı qüvvələrin maddi-texniki təminatının daha da yaxşılaşdırılması məqsədi ilə dövlət büdcəsinə xüsusi müdafiə təyinatlı layihələr və tədbirlərin maliyyə təminatı üçün cari xərclərdən 300 milyon manat, əsaslı xərclərdən isə 2 milyard 100 milyon manat, cəmi 2 milyard 400 milyon manat əlavə vəsait ayrılır. Bu cari ilə müqayisədə 800 milyon manat və 50% artım deməkdir. Ümumilikdə müdafiə xərclərinin cəmi 4,6 milyard manata yaxınlaşır. Ölkədə hərbi vəziyyət aradan qaldırılarkən bu məsələlərin büdcə layihəsində əks etdirilməsi ilə bağlı dövlət başçısı tərəfindən xüsusi tapşırıqlar verilmişdir ki, bu da büdcə layihəsinin parlamentdə büdcə təqvimindən fərqli tarixlərdə təqdim edilməsini şərtləndirmişdir. Fürsətdən istifadə edərək hörmətli millət vəkillərinə öz minnətdarlığımı bildirmək istərdim ki, onlar öz daxili qaydalarına bu yenilənmiş təqvimi uyğunlaşdıraraq sıx qrafik əsasında təqdim olunmuş layihənin müzakirəsinə şərait yaratmışdılar. 2020-ci il sosial-iqtisadi cəhətdən isə bütün dünya dövlətləri kimi Azərbaycan üçün də ağır və çətin bir il olmuşdu. Qlobal pandemiya və cari ilin ikinci rübündən etibarən neft qiymətlərinin kəskin enməsi ilə müşahidə olunan bu il böhranın
yani il ərzində hökumətin gördüyü məqsəd önlü tədbirlər nəticəsində böhranın qarşısı alınsa da iqtisadi fəallığın bir müddət davamlı olaraq gerilməsi ilə ölkə iqtisadiyyatının kiçilməsi davam etmişdir. Bu barədə hörmətli Tahir müəllim öz giriş sözündə demişdi və ilin sonuna iqtisadiyyatımızın 4% dək kiçilməsi gözlənilir. Cari ildə xüsusi böyük maliyyə və ciddi səylər tələb edən koronavirus pandemiyasına, onun yaratdığı fövqəladə şəraitin həm ölkə iqtisadiyyatına, həm də insanların sosial vəziyyətinə mənfi təsirinin qarşısının alınması üçün geniş miqyaslı və sistemli tədbirlər həyata keçirilmişdir. 21-ci ilin dövlət büdcəsi hazırlanarkən bütün bu faktorlar pandemiyaya qarşı mübarizənin davam etdirilməsi və səhiyyə sahəsinin artan ehtiyacları, xalqın rifahının təmin edilməsi, işğaldan azad olunan ərazilərin yenidən qurulması və bərpası, o cümlədən həmin ərazilərdə müvafiq dövlət orqanlarının fəaliyyətinin təmin edilməsi, mina təmizləmə tədbirlərinin aparılması, zəruri infrastrukturların qurulması və bununla əlaqədar digər vacib tədbirlər, o cümlədən yeni qaytarılmış torpaqlara qaydan əhali üçün əhalinin işgüzar fəaliyyəti üçün şəraitin təşkil edilməsi, ordumuzun hərbi qüdrətinin artırılması və texniki təminatının daha da yüksəldilməsi, dövlət sərhədlərinin bərpası işlərinin görülməsi və digər zəruri vəzifələr nəzərə alınmış onların maliyyə təminatı üçün büdcədə müvafiq vəsaitlər qoyulmuşdur. Növbəti ilin dövlət büdcəsinin layihəsinin əsas xüsusiyyətlərindən təşkil edən bu xərclər digər dövlət xərcləri ilə tarazlaşdıraraq 2021-ci ilin dövlət büdcəsinin gəlirləri ilə uzlaşdırılmışdır. Hörmətli millət vəkilləri, 2021-ci il və sonraki 3 il üçün dövlət və icmal büdcə layihələri Azərbaycan Respublikasının büdcə sistemi haqqında qanuna uyğun olaraq tərtib olmuş və Azərbaycan Respublikası Prezidenti Möhtərəm Canan İlham Əliyevin müəyyən etdiyi ölkənin qeyri-neft sektorunun davamlı və rəqabət qabiliyyətli inkişafı, habelə dövlətin iqtisadi siyasətinin prioritet istiqamətləri üzrə qarşıda duran vəzifələr əsas götürülməklə tərtib edilmişdir. Növbəti ildə dünya iqtisadiyyatında baş verən dəyişikliklər və onların Azərbaycan iqtisadiyyatına ehtimal olunan təsirləri, ələxüsus aparıcı iqtisadiyyatlarda iqtisadi bərpa proseslərinin meyilləri, ölkənin orta müddətli büdcə siyasəti və makroiqtisadi proqnozları, eyni zamanda ölkə iqtisadiyyatının yeni makroiqtisadi reallıqları və bütövlükdə ölkəmizin iqtisadi inkişafının növbəti mərhələsinə keçidlə bağlı çağırışlar nəzərə alınmışdır. Dövlət büdcəsinin layihəsinin tərtibi zamanı İqtisadiyyat Nazirliyinin hazırladığı 2021-2024-cü illər üzrə Azərbaycan Respublikasının makroiqtisadi proqnoz göstəriciləri, o cümlədən 2021-ci ildə ümumdaxili məhsulun 3,3%-lik, qeyri-neft ümumdaxili sektorda isə məhsulun 3%-lik artım sürəti əsas kimi qəbul edilmiş. Tərəfimizdən dövlət və icmal büdcələrinin gəlirlərini hesablanmasında 1 baril xam neftin satış qiyməti 40 ABŞ dolları səviyyəsində, manatın ABŞ dollarda qarşı mübadilə məzənnəsi isə 1 manat 70 qəpik səviyyəsində götürülmüşdür. Növbəti ildə də hökumət tərəfindən kontrsiklik büdcə siyasətinin davam etdirilməsi barədə qərar qəbul edilmişdir. Yəni, dövlət tərəfindən iqtisadiyyata imkan daxilində əlavə vəsait təqdim olunacaqdır və bunun əsas hədəfi bir tərəfdən ölkədəki makroiqtisadi sabitliyi qorunması, digər tərəfdən isə ən vacibi isə iqtisadi aktivliyin canlandırılması və artırılması, yəni bu hədəf kimi seçilmişdir. Bu məqsədlə qeyd olunduğu kimi dövlət neft fondundan dövlət büdcəsinə transfer bu ilin səviyyəsində saxlanılır, yəni 12,2 milyard manat. Qeyd etmək istərdim ki, cari ildə dövlət büdcəsinə
dəyişikliklər edilən zamanı Dövlət Niyə Fondundan dövlət büdcəsinə transferin məbləği artırılmışdır və 2021-ci ildə də Dövlət Niyə Fondundan transferinin yəni artırılmış transfer məbləğində məbləği səviyyəsində saxlanılması barədə qərar qəbul edilmişdir. Digər tərəfdən iqtisadi fəaliyyətin təmin edilməsi üçün nəzərə alsaq ki, burada Tahir müəllim öz çıxışında qeyd etdiyi kimi əsasən deməli fiskal bizim gəlirlərimiz fiskal deməli fəaliyyətin nəticəsində əldə edəcəyimiz gəlirlərimiz praktiki olaraq cari ilin dövlət büdcəsinin dürüstləşdirilməsindən sonrakı səviyyələrdə qaldığını nəzərə alaraq biz iqtisadi aktivliyin canlandırılması üçün digər mənbələrin deməli istifadə edilməsinə və yaxud cəlb edilməsinə dair qərarlar qəbul edilib. Bunlardan biri dövlət borcunun zəmanəti fondu və təminatı fondundan 880 milyon manat transferin dövlət büdcəsinin gəlirlərinə edilməsidir. Digəri isə Mərkəzi Bankın sərbəst mənfəətinin 250 milyon manat məbləğindəki hissəsinin dövlət büdcəsinə transfer edilməsidir. Digər vacib deməli xərclərin maliyyə təminatının yaradılması mənbəsi kimi büdcə kəsirinin artırılmasına dair qərar qəbul edilmişdir. Həmin büdcə kəsirinin artırılması nəticəsində heç şübhəsiz ki, biz həmin kəsirin örtülməsi üçün, qarşılanması üçün biz müvafiq deməli mənbələri axtarmalıyıq və burada əsasən dövlət borclanma səviyyəsinin artırılması barədə qərar qəbul edilmişdir. Bu borclanma əsasən daha çox daxili bazarda deməli dövlət istiqrazlarının yerləşdirilməsi hesabına təmin olunacaq. Digər tərəfdən isə beynəlxalq maliyyə qurumlarından da əlavə deməli kreditlərin cəlb edilməsi nəzərdə tutulub və artıq imzalanmış kredit müqavilələri əsasında reallaşacaq deməli vəsaitlərin daxil edilməsi də həmin kəsirin örtülməsində öz deməli əksini tapmışdır və ənənəvi deməli mənbələrdən də istifadə olunacaq. Bunların sırasında özəlləşmədən daxil olmalardır 111 milyon manat. Digər tərəfdən isə ilin sonuna biz dövlət büdcəsinin icrası zamanı 500 milyon manat məbləğində xəzinədə qalığın qalmasını biz deməli gözləyirik. Həmin qalıq da növbəti ilin dövlət büdcəsinin kəsirinin maliyyələşdirilməsi üçün istifadə olunacaq. Sizə təqdim olunmuş deməli izahatda düzdür. Qısa müddət sizə verilmişdi ki, siz onunla tanış olasınız və təhlil edəsiniz. Göstərilir ki, dövlət büdcəsinin kəsiri həmin mən qeyd etdiyim hədəflərin təmin edilməsi məqsədi ilə 4,1%-a müdaxili məhsulun 4,1%-nə də deməli genişləndirilir. Dövlət maliyyəsinin idarə olunmasının təkmilləşdirilməsi istiqamətində də bir sıra tədbirlərin görülməsi nəzərdə tutulur. O cümlədən dövlət büdcəsində müvafiq dəyişikliklərin bu barədə hörmətli Tahir müəllim öz giriş sözündə danışdı. Əsasən söhbət orta müddətli xərclər çərçivəsinin və nəticə əsaslı büdcənin tərtibinə başlanılmaqla mərhələli şəkildə 3 pilot layihə üzrə xərclərin büdcə layihəsində əksini tapmasıdır. Söhbət təhsil, kənd təsərrüfatı və ekologiya sahəsindən gedir. Artıq 2021-ci ildə biz aidiyyəti nazirliklərlə bu barədə razılığa gəlmişik və müvafiq orta müddətli xərclər üzrə əldə ediləcək nəticələr də həmin
nəticələrin əldə edilməsinə dair həmin nazirliklərlə müvafiq protokollar da imzalanıb. Dövlət 2021-ci ilin dövlət büdcəsinin əsas göstəriciləri barədə məlumat vermək istərdim. Dövlət büdcəsinin gəlirləri 25 milyard 427 milyon manat nəzərdə tutulur. Bu da 2020-ci, yəni cari illə müqayisədə 1 milyard 303 milyon manat və 5,4% çox deməkdir. Növbəti il üçün dövlət büdcəsinin gəlirlərinin 11 milyard 651 milyon manatı və 45,8% qeyri-neft sektoru üzrə daxil olmaların payına düşəcəkdir. Bu da cari illə müqayisədə 1 milyard 517 milyon və yaxud 15% çox deməkdir. Qeyd etmək istərdim ki, neft sektorundan daxil olmalar da, yəni qeyri-neft sektoru üzrə daxil olmaların artması, yəni xüsusi çəkisinin artması 2001-ci ildə gözlənilir. Bu da neft sektorundan deməli gəlirlərin dövlət büdcəsində azalması hesabına baş verəcəkdir. Biz qeyd etdiyimiz kimi, əvvəllər də qeyd etdiyimiz kimi, hökumətin əsas hədəfi məhz bundan ibarətdir. Bu proses mərhələli şəkildə həyata keçiriləcək və qeyri neft sektorundan əldə ediləcək gəlirlər növbəti ildə onların xüsusi çəkisi 4% bənd azalacaqdır. Yəni cari illə müqayisədə. İqtisadiyyat Nazirliyi yanında dövlət vergi xidmətinin xətti ilə dövlət büdcəsində 7 milyard 250 milyon manat və yaxud bu ilin proqnozu ilə müqayisədə 60 milyon manat 0,8% çox vəsaitin təmin olunması nəzərdə tutulur. Dövlət Gömrük Komitəsinin xətti ilə növbəti il üçün proqnozlaşdırılan 3 milyard 900 milyon manat daxil olma cari ilə müqayisədə 70 milyon manat və 1,8% olacaqdır. Burada onu da mən diqqətinizə çatdırmaq istərdim ki, 2020-ci ilin dövlət büdcəsinin ilkin təsdiq olunmuş ilkin dövlət büdcəsində gömrük daxil olmaları üzrə 4 milyard manatın təmin edilməsi nəzərdə tutulurdu. Sonradan dürüstləşmə zamanı biz bunları 3 milyard 830 milyon manata endirmişdik. Növbəti ildə isə bu 3,9 milyard manata çatdırılır. Yəni göründüyü kimi dövlət büdcəsinin gəlirlərində heç şübhəsiz ki, ağır ilin nəticəsi olaraq biz böyük bir artımı deməli müşahidə etməyəcəyik. Eyni deməli mənzərə də deməli vergi daxil olmalarında da müşahidə edilir. Qeyri-neft sektoru üzrə bu ilin ilkin təsdiq olunmuş deməli hədəfi 5 milyard 695 milyon manat idisə də sonradan dürüstləşmə zamanı biz bunu 5,4 milyon manata dək deməli azaltmışdıq. Gələn ildə isə bunun deməli artımı nəzərdə tutulur və həmin artım və gələn il üçün 5 milyard 674 milyon manat deməli həmin qeyri-neft sektorundan vergi daxil olmaları gözlənilir. Yəni cari ilin təsdiq olunmuş praktikolar səviyyəsinə biz çatacağıq. Nəzərə almaq lazımdır ki, bu ildə də dövlət vergi xidməti xətti ilə dövlət büdcəsinə proqnozdan nəzərdə tutulan deməli hədəflərdən daha artıq məbləğdə vəsaitlərin deməli yığılması təmin olunmaqdadır. Yəni gözlənilir. Neft sektoru üzrə də mən xüsusi olaraq qeyd etmək istərdim. Bildiyiniz kimi dövlət cari ilin dövlət büdcəsi üzərində neft sektorundan gəlirlərimiz 2 milyard 180 milyon manat məbləğində nəzərdə tutulmuşdu ilkin olaraq, yəni təsdiq olunmuşdu daha doğrusu. Dürüstləşmə zamanı bu məbləğ 1 milyard 790 milyon manata dək deməli azaldılmışdır. Bunun əsas səbəbi də bəllidir. Birincisi, biz büdcəni tərtib edəndə 55 dollarlıq neft qiymətini əsas götürmüşdük. Sonradan isə ötən, yəni bu ilin
əsasən də yazında baş verən proseslər nəticəsində kəskin deməli neft qiymətləri enmişdir və sonradan dürüstləşmə zamanı biz neft qiymətlərinin proqnozunu azaltmışdıq, əhəmiyyətli, deməli 40 dollara qədər. Digər tərəfdən nəzərə almaq lazımdır ki, OPEC plus razılaşmaya Azərbaycan da qoşulmuşdur və həmin razılaşma nəticəsində bütün nefti hasil edən ölkələr tərəfindən öz üzərinə müəyyən öhdəliklər götürülmüşdür. Bu öhdəliklər neft hasilatının həcminin azaldılması ilə bağlıdır və həmin deməli neft hasilatının azalması ilə əlaqədar da bizim gəlirlərimiz də deməli azalmışdır. Düzdür, hasilatın azaldılması labüdüdür, çünki bu neft bazarında qiymətlərin belə deyək müəyyən səviyyədə, yəni o həmin o 40 dollarlıq səviyyədə saxlanılmasına deməli təkan vermişdi. Lakin həmin dəyişikliklər həm bizim ümumdaxili məhsulumuza deməli mənfi təsir göstərmişdi, həm də ki neft gəlirlərimizin azalmasına deməli şərait yaratmışdı. Ümumiyyətlə mən qeyd etmək istərdim ki 2020-ci ildə pandemiya ilə əlaqədar bir çox sahələr də deməli iqtisadi fəaliyyətin istər istəməz məhdudlaşması və bunun öz növbəsində həmin iqtisadi agentlərin mənfəətlərinə mənfi təsir göstərilməsi, yəni bu yəni bunu göstərməyə bilməzdir və bunun nəticəsidir ki bir sıra vergi güzəşlərinin tətbiqinə baxmayaraq mənfəətdən vergi ödəmələr əvvəlki ilin maliyyə nəticələri əsasında aparılır. Belə olan halda 2021-ci ildə biz bu deməli mənfəət vergisi üzrə daxil olmalarda da böyük artım gözlənilmir və eyni zamanda mən bir daha da onu xüsusi olaraq vurgulamaq istərdim. Hökumət tərəfindən iqtisadiyyatın canlandırılması üçün xüsusi tədbirlərin görülməsini vacib hesab edir. O cümlədən vergi yükünün artırılmaması, imkan daxilində əlavə şərait yaradılması, Tahir müəllim öz çıxışında hökumətin cari il üçün xüsusi iqtisadi və sosial dəstək paketi barədə məlumat verdi. Bu paketin bir qismi reallaşıb, bir qisminin reallaşması isə əsasən də iqtisadi sahə üzrə deməli növbəti ildə də həyata keçirilməsi nəzərdə tutulur və hökumətin əsas amalı odur ki, iqtisadi fəallıq bərpa olunsun və bunun üçün də lazımi dəstək dövlət büdcəsinin imkanları daxilində təqdim olunacaqdır. Dövlət büdcəsinin digər deməli daxil olmaları, yəni ödənişli daxil xidmətlərindən büdcə təşkilatlarının 700 milyon manat vəsait gözlənilir. Sayr daxil olmalar üzrə isə 247 milyon manat vəsaitin daxil olacağı gözlənilir. Qeyd olunduğu kimi neft fondundan 12,2 milyard manat transfer gözlənilir. 2021-ci ilin dövlət büdcəsinin xərcləri 28 milyard 543 milyon manat səviyyəsində proqnozlaşdırılır və ya cari illə müqayisədə 1 milyard 51 milyon manat və yaxud 3,8% çox. Bu da bir daha göstərir ki, dövlət büdcəsi, növbəti ilin dövlət büdcəsi mən qeyd etdiyim əsas istiqamətlər üçün maliyyə təminatının yaradılması məqsədlərini güdür. Dövlət büdcəsi xərclərinin 18 milyard 14 milyon manatı və yaxud 63% cari xərclərə, 8,3 milyard manatı və yaxud 29,2% əsaslı xərclərə, 2 milyard 199 milyon manatı və yaxud 7,7% dövlət borcuna xidmətlə bağlı xərclərə deməli yönəldiləcəkdir. Xüsusi olaraq qeyd etmək istərdim ki, müdafiə
xərclər və milli təhlükəsizlik xərclərinə xərclərimiz gələn ildə 20,5% artacaqdır. Sosial müdafiə və sosial təminat xərcləri 14,1%, məhkəmə hakimiyyəti mühafizə prokurorluq xərcləri 8%, təhsil xərcləri 8%, kənd təsərrüfatı xərcləri 5,1% artımla nəzərdə tutulub. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin dövlət büdcəsinin xərclərinin sosial yönlüyünün təmin edilməsi və bütün sosial proqramların reallaşdırılması ilə bağlı bəyan etdiyi hədəflərə hazırda müzakirə etdiyimiz layihədə də nail olunmuşdur. Növbəti ilin dövlət büdcəsindən sosial yönlü xərclərə 38,9% sosial yönlü xərclərin xüsusi çəkisi 38,9% təşkil edəcək və natural ifadədə isə bu 11 milyard, mütləq ifadədə isə 11 milyard 112 milyon manat təşkil edəcəkdir. Və yaxud cari illə müqayisədə 5,3% vəsait yönəldiləcəkdir. Və 2020-ci ildə elm, təhsil, sosial müdafiə, sosial təminat və mədəniyyət və idman xərclərinə 8 milyard 981 milyon manat vəsaitin ayrılması nəzərdə tutulur. Sosial müdafiə və sosial təminat xərcləri üçün 3 milyard 693 milyon manat vəsait nəzərdə tutulur və yaxud cari ilə müqayisədə 456 milyon manat və yaxud 14,1% çox. Dövlətin eyni zamanda gələn il ölkədə ərzaq və ekoloji təhlükəsizliyinin daha da gücləndirilməsi məqsədi ilə kənd təsərrüfatının aparıcı sahələrinin stimullaşdırılması və inkişafı üçün əlavə vəsaitlərin ayrılması nəzərdə tutulur. Gələn ilin dövlət büdcəsində kənd təsərrüfatı xərcləri bölməsi üzrə 443 milyon manat vəsait nəzərdə tutulub və yaxud cari ilə müqayisədə 5% çox. Həmin vəsaitin yarıdan çoxu müvafiq dövlət proqramlarının, ilk növbədə ərzaq təhlükəsizliyi proqramının və ünvanlı tədbirlərin maliyyələşdirilməsinə yönəldiləcəkdir. Dövlət büdcəsinin əsaslı xərcləri 8,3 milyard, mən qeyd etdiyim kimi, təşkil edir və yaxud cari ilə müqayisədə 8% çox. Bunların tərkibində 5 milyarddan yuxarı vəsaitlər, investisiya proqramı yönəmli vəsaitlərdir. Bunların 2 milyard 835 milyon manatı dövlət investisiya proqramına yönəldiləcək, 2,2 milyard manat hissəsi isə mən qeyd etdiyim kimi Qarabağın yenidən qurulması və bərpası layihələrinə yönəldiləcəkdir. Xarici kreditlər üzrə müqavilələr hesabına 610 manat məbləğində vəsaitlər əsasən müştərək maliyyələşmə prinsipi əsasən istifadə olunacaqdır. Dövlət borcuna bağlı xərclər gələn ildə qeyd etdiyim kimi bir qədər cari ilə müqayisədə artır, 2 milyard 199 milyon manat vəsait olacaq. Bu da onunla bağlıdır ki, mən qeyd etdiyim kimi, dövlət tərəfindən orta müddətdə borc strategiyasına müəyyən dəyişikliklərin edilməsi nəzərdə tutur və bu dəyişikliklərin əsas hədəfi ondan ibarətdir ki, biz bir qədər dövlət borcumuzu artırırıq və həmin artım hesabına cəlb ediləcək vəsaitləri dövlət iqtisadiyyatımızın inkişafına yönəldilməsini nəzərdə tuturuq. Yəni, qeyd etdiyim kimi, gələn ildə bu əsasən daxili qiymətli kağızlar bazarının inkişafı hesabına təmin olunacaqdır. Ümumiyyətlə, hesab edirik ki, ümumi yanaşma ondan ibarət olacaqdır ki, xarici borcun, bundan əvvəl cəlb edilmiş xarici borcun tam qaytarılmaması və yəni onun təkrar maliyyələşdirilməsi həyata keçiriləcək, sərbəstləşən vəsaitlər isə dövlət büdcəsinin müxtəlif xərclərindən maliyyələşdirilməsinə yönəldiləcəkdir. Bunun nəticəsində heç şübhəsiz ki, bizim
dövlət borcumuz bir qədər artacaq. Lakin biz hesab edirik ki, orta müddətdə ümumdaxili məhsulun artımı, yəni nəzərdə tutulan artımı götürülərsə, əsas götürülərsə, biz hesab edirik ki, bizim ümumi, yəni həm xarici, həm də ki, daxili dövlət borcumuz, o cümlədən şərti öhdəliklər nəzərə alınmaqla 24 müdaxili məhsulunun nisbəti 24%-i keçməməlidir. Aydındır ki, bu uzun müddətli bizim orta və uzun müddətli dövlət borc strategiyası üzərində, sənədin üzərində iş gedir və həmin sənəd, yəni aidiyyatlı qurumlarla müzakirə edilərək İqtisadi Şurasının deməli müzakirəsinə təqdim olunacaqdır və sonradan isə dövlət başçısına təsdiq olunmaq üçün təqdim olunur. Amma ümumi konturlar ondan ibarətdir və artıq bu ildir, bu ildən başlayaraq biz bu strategiyanın ilk addımlarının atmasına başlayırıq. Yerli gəlirlərlə bağlı məlumat vermək istərdim ki, 806 milyon manat məbləğində deməli yerli gəlir gözlənilir və Naxçıvan Muxtar Respublikasının gəlir və xərcləri, yəni bu artıq icmal büdcənin deməli daxil olan deməli xərclərdir. Onlar 507 milyon manat deməli bərabər götürür büdcə gəlirləri və xərcləri. Dövlət büdcəsindən Muxtar Respublikasına ayrılan dotasiyanın məbləği 378 milyon manat təşkil edəcəkdir. Gələn ildə də deməli öz gəlirləri hesabına xərclərini təmin edən şəhər rayonlarının sayı 42-yə artıq çatacaqdır. Digərlərinin isə yerli xərclərini tənzimləmək üçün dövlət büdcəsinin mərkəzləşdirilmiş xərclərindən ayrılan maliyyə yardım 6,3% deməli onun xüsusi çəkisi 6,3% olacaqdır və yəni praktiki, yəni biz tədricən bu dotasiyaları azaldırırıq.